İlham Əliyevin və ailəsinin mühafizəsini təşkil edən Ağbaş ləqəbi ilə tanınan Bəylər Əyyubov. Söhbət nədən gedir? PAS TV-də sizlərə faktlarla, sübutlarla belə deyim, bir video təqdim edəcəm. Azad Söz Tural Sadıqlının kanalında aparılan bir araşdırmanı indi məhz PAS TV-də efirə mən verirəm. Bu arada PAS TV-yə və Azad Söz'e abone olmağı unutmayın. Belə isə buyurun. Videoya baxın, izləyin, qiyməti özünüz verin. Şərh bölməsində isə belə deyim də fikrinizi, rəyinizi bildirə bilərsiniz. Nağıyevlər ailəsində 3 qardaş var. Üçü də general rütbəsini daşıyır. Əli Nağıyev Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Vəli Nağıyev Dövlət Miqrasiya Xidmətinin rəis mavini, Sabir Nağıyev isə Xüsusi Dövlət Mühafizə Xidmətinin vəzifəli zabitidir. İlham Əliyevin 2019-cu il avqustun 21-də imzaladığı sərəncamla Sabir Nağıyevə də general leytenant rütbəsi verilib. Sabir Nağıyev bəzən Bəylər Əyyubovla yanaşı prezident ailəsinin üzvlərinin mühafizəsi ilə məşğul olur. Digər general qardaş Vəli Nağıyevin Azərbaycanda bir neçə tikinti şirkəti var. Həmin şirkətlər hətta bir neçə vətəndaşa eyni evi satmaq fırıldağında da ad çıxarıb. Lakin qəribə burasındadır ki, Vəli Nağıyevin şirkətləri son illərdə dövlətin böyük tikinti layihələrində yaxından iştirak edir. Hətta bildirilir ki, kifayət qədər böyük tikinti layihəsi olan Atletlər kəndinin inşasında Vəli Nağıyevin şirkəti də iştirak edib. Bundan əvvəlki araşdırmalarımızda Nağıyevlər ailəsinin biznes imperiyası haqqında onsuz da danışmışıq. Bu araşdırma isə dövlətin güc sütununun bu ailənin ixtiyarına verilməsindən bəhs edilir. Bəli, Hakim Əliyevlər ailəsinin hansı yollası güvənini qazanan Nağıyevlər sürətlə yüksəlir. Bəs bu gücün yüksəlişi hakim ailənin özünə təhlükə yaratmayacaqmı? Bu haqda bir qədər sonra. Qeyd edək ki, Əli Nağıyev DTX rəisi vəzifəsinə gəldikdən indiyənə dək dövlət təhlükəsizliyini təmin etməkdən daha çox hakim ailənin, xüsusilə də Paşayevlər klanının maraqlarına xidmət edir. Paşayevlərin yolunda əngəl hər kim varsa onu təmizləyir, həbs edir. Mehriban Əliyeva Əli Nağıyev atını oynayır. Daha doğrusu, DTX rəisini at kimi oynadır. Paşayevlərin hazırda ən böyük maniyəsi isə Bəylər Əyyubov və onun güc klanıdır. Hər iki klan arasında uzun illərdən bəri soyuq münasibətlərin olması isə heç kəsə artıq sir deyil. Paşayevlərin Bəylər Əyyubova qarşı oynadığı ən son at oyunu isə Ata Abdullayevin həbs edilməsi oldu. At oyunu deyərkən əlbəttə ki, burada yenə Əli Nağıyevi nəzərə tuturam. Heç kəsə sir deyil ki, Ata Abdullayev Bəylər Əyyubova bağlı biri idi və onu müxtəlif xarici səfərlərdə İlham Əliyevlə ancaq Bəylər Əyyubov görüşdürə bilərdi və görüşdürüb də. Bir müddət öncə həm ailə içərisində danışıqlarda, həm də DTX rəisinin İlham Əliyevlə görüşlərində Ata Abdullayev faktorunun İlham Əliyevə baş aşağılığı gətirdiyi söylənilirdi. Qəribə burasındadır ki, aldığımız məlumatlara əsasən Ata Abdullayevlə kurasiya edən həm də son zamanlar Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları olurdu və bəzi tapşırıqları, məsləhətləri məhz həm də ona DTX verirdi. Onun fəaliyyətini həm də DTX cızırdı. İlham Əliyev daha da gözdən salan fəaliyyətindən söhbət gedir. Bəlkə də hakim ailənin bu məsələdən xəbəri yoxdur. Ümidvarıq bu video ilə xəbərləri olacaq. Əlqərəz, DTX rəisi Ata Abdullayevi son zamanlar Əliyevləri gözdən salan fəaliyyətə yönləndirməklə Ata Abdullayev biabırçılığını Bəylər Əyyubovun üstünə atmaq, beləcə Əyyubovu İlham Əliyevin gözündən salmaq, Ata Abdullayevi həbs etməklə isə özünü hakim ailənin imicini qoruyan xilaskar kimi təqdim edib, öz atını oynamaq. Nəticədə yenə qazanan Nağıyevlər olacaq. Yəni, Bəylər Əyyubov gedəcək, yerinə digər general qardaş Sabir Nağıyev gələcək. Deyəsən artıq bunun üçün ilk addımlar da atılıb. Bu yaxınlarda İlham Əliyev Bəylər Əyyubova şərəf ordeni verdi. Məncə təsadüfdən deyil bu mükafatlandırma. Çünki İlham Əliyev Heydər Əliyevdən qalma bəzi böyük fiqurları vəzifədən güya hörmətli göndərmək üçün
onları müxtəlif dövlət adları və təltifləri ilə mükafatlandırır. Buna Ramiz Mehdiyev, Əli Həsənov, Hacbala Abdualıbov kimi figurları misal çəkmək olar. Bəli, mənbənin verdiyi məlumata əsasən, Bəylər Əyyubov yaxında vəzifədən gedir. Onun yerinə isə DTX rəisinin digər general qardaşı Sabir Nağıyev gətirilir. Bəs sürətlə yüksələn Nağıyevlər ailəsi hakim ailə üçün təhlükə deyilmi? Nəzərə alsaq ki, istər dövlət təhlükəsizlik xidməti, istərsə də prezident ailəsinin mühafizə xidməti ölkənin ən ciddi güc strukturlarından biridir. Bir neçə belə güc strukturlarının bir ailənin nəzarətində olması Əliyevlərə də təhlükəsizlik gətirmir və gətirməyəcək. DTX rəisinin xarici kəşfiyyat orqanları ilə, ələl xüsusda Rusiya kəşfiyyatı ilə işbirliyinin olması faktorunu nəzərə alsaq, yəqin ki, bu faktlar Əliyevləri də ciddi düşündürür. Məncə, hakim ailə düşünməsin ki, Nağıyevlərin belə sürətlə böyüməsi təkcə Nağıyevlərə ölkə daxilində yandırılan yaşıl işıqla əlaqədardır. Bu yüksəliş həm də ölkənin şimal xarici ilə də birbaşa əlaqədardır. Daha bunları düşünmək hakim ailənin özünə qalıb. Və sonda, Əli Nağıyevin hakim ailənin davamlı təhqirlərə məruz qalmasındakı iştirakı barədə növbəti videoda xəbər veriləcək.